Baş prokurorluğun əməkdaşları tərəfindən məhkəmə tibbi kriminalistik ekspertin iştirakı ilə ekshumasiya keçirilməsi tibbi genetik tədqiqat üçün müvafiq nümunələr götürülüb və ekspertiziya aparılıb. Qeyd edək ki, bir müddət öncə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət komissiyasına həmin şəhid məzarları ilə bağlı ekshumasiya və tibbi genetik ekspertizanın aparılması üçün baş prokurorluğa müraciət edilib. Naməlum şəhid qəbirlərinin ekshumasiyası zamanı götürüləcək nümunələrin qarşılaşdırılması üçün isə itkin düşənlərin yaxın qohumlarından DNT nümunələri götürülüb və ayrıca olaraq Dövlət Təhlükəsizlik Xidmətinin hospitalında saxlanılır.